Salam, hörmətli kanal izləyicilər. Bugün Abşeron Gənclər Şəhərci yaşayış kompleksində 45 kvadrat mənzilimiz satışa çıxarılıb. Gördüyümüz bu hissə giriş hissəsidir. Buradan sağ tərəfdə gördüyümüz geniş bir birinci otaq bu otaqdır. Bizim bu mənzil yelçəkən skvaznoy mənzildir. Bizim bu mənzil təmirdən çıxıb. Bugünkü günü gördüyümüz kimi evdə xırda aboy dəyişdiriləsi işləri var. Bu da sol tərəfdə üzbəz gördüyümüz sanitar qovşağıdır. Buranı da gördüyümüz kimi sanitar qovşağın kafeli ehtiyacı var. Buradan ikinci gördüyümüz qonaq otağı da bu otaqdır. Binada qaz, işıq, su daimidir. Yaxınlığında baxca, məktəb, diagnostika mərkəzi, dost xidməti bunlar 100-150 metr məsafədə yerləşir. Bu da gördüyümüz Abdelinin kunasıdır. Hörmətli kanal izləyicilər, bugünkü gün bizim çəkilişimiz bura kimidir.